qarışdırmadan olunur. Bu göstərdiyim cinayət rayonda törədilən cinayətlərin bir hissəsidir. Rayonun bütün Azərbaycanın rayonlarına getdikdə hər bir rayonda gözəllik, təmizlik, abadlıq və quruculuq işlərinin olunması açıq-aydın görünür. Zərdab rayonunun icra başçısı Zərdab rayonunun ucqar bir kəndə bənzədir. Hansı ki, Zərdab rayonuna cənab prezident neçə dəfələrlə səfər edib, hamısında vəsait ayırıb ki, rayon düzəlsin. Rayon gündən günə dala gedir. Heç kim də qorxusundan sözünü deyə bilmir. Mehriban xanım, ümidimiz sizədir. Bizim bu ərazidə ailəmizin, valideynlərimizin, böyüklərimizin, keçmişlərimizin istirahət etdiyi bu ərazi bu vəziyyətə salınıb, bizim umudumuz sizədir. Xahiş edirik, bu barədə bizə kömək edəsiniz. Əvvəlcədən sizə öz minnətdarlığımı bildirirəm.